nasıl çamar verilmir? Böyle olmaz ak işlemek. Siz yıkıla bilirsiniz ak, hayatınız tehlikededir. Yıkılıp kasarat alabilirsiniz. Hürmetli seyirciler, çok teessüfler olsun ki, demeli Bakıxanov yolu üzerinde, Sabunçuların arasında, demeli bu tikintide nazaratsız halda işçiler tehlikeli vəziyyətdə çalıştırılırlar. Bu ise yolda elimiz aldı. Bazar günü, istirahat günü işçiler, bak bu cür şəraitdə heç bir işçi giyim dəstəyə təhsis olunmadan bak bu cür şəkildə çalıştırılırlar, hayatları təhlükə altındadır. Maraqlıdır. Müəyyən vaxtdan bir, vaxtaşır olarak tikintidə bədbəxt hadisələr baş verir. Elə dünənki tarixdə də biz Sumqayıt şəhərində tikintinin təhlükəsizliyinə riayət olunmadığına və nəticədə insan tələfatına nəticələnən bədbəxt hadisə baş verdi. Çox təəssüflər olsun ki, hələ də bəzi işbazlar, bəzi sahibkarlar tikinti inşa elədiyi obyektlərdə təhlükəsizlik texnikası qaydalarına riayət edəmədən bax bu cür şəkildə işçiləri işlədirlər. İndi biz həmin işçilərin burada əmək müqaviləsində işləyib işləməməsi barəsində sorğu əldə etmək üçün tikintiyə daxil olacağıq. Aidiyyatı qurum rəhbərliyi müvafiq təftişinə həyata keçirəcək qanuni tədbir görüləcəkdir.